لا يبلغ مدحه القائل ولا يحصى نعماءه الآتون ولا يؤدي حقه المجتهدون الذي لا يدركه بعد الهمم ولا يناله غوص الفتن ثم الصلاة والسلام على سيدنا ونبينا ومولانا أبي القاسم محمد اللهم صل على وعلى أهل بيته الطيبين الطاهرين المعصومين المنتجبين. Onu belki söndüresiz. وَلَعْنَةُ اللّٰهِ عَلَىٰ اَعْدَائِهِمْ اَجْمَعِينَ مِنَ الْآنَ اِلٰى قِيَامِ يَوْمِ الدِّينِ أما بعد فبسم الله وبالله وبذكر ولي الله اللهم كن لوليك الحجة ابن الحسن صلواتك عليه وعلى آبائه في هذه الساعة وفي كل ساعة وليا وحافظا وقائدا وناصرا ودليلا وعينا Orhan gürül deyir. Esselamu aleyküm ve rahmetullahi ve berekatuh. Aziz müminler, Ehl-i Beyt aleyhimussalamın tərəfdarları, xanım Zəhra salamullah əleyhanın yasına təşrif gətirənlər. Allah təbarəkə və təala sizə əzəmətli əcr inayət eləsin, inşallah təala. Gözəl insanlar, biz elə bir şəxsin məclisinə gəlmişik ki, ən ağıllı insanların beyinləri onun qarşısında çürük-çürük olub. İmam Sadiq əleyhissalatu və salam buyurur ki, Fatimətu Leylətul Qədr. Fatime-i Zehra Qadr gecəsidir. Mən ədrəkə leylətəl qadr, fəqəd ədrəkə Fatimətəz Zehra. Hər kəs Qadr gecəsini dərk etsə, başa düşsə, Həzrəti Fatime-i Zehra salamullahi əleyhanı da dərk edir. Təşrif gətirin, Həci Vasif, bir salamatçılıqlarını, axıntılarımızın, alimlərimizin salavatını. Həci buyuruz. Allah, Həci buyuruz, xahiş edirəm. Buyuruz Həci, xahiş edirəm. Çox xahiş edirəm. Mənə əyib olacaq. Buyuruz, təşrif gətiriz bura. Allah salamat eləsin. Allah köməyiniz olsun. Hər kəs Əhl-i Beyt əleyhimussalamın yolunda xidmət göstərir. Əhl-i Beyt əleyhimussalamın işinə yardım göstərir. Onların salamatçılıqlarına, ailələrinin salamatçılıqlarına, əmvatların ruhlarını şad olmasına salavat edək elə. Allahumma salli ala Muhammedin. Xahiş edirəm. İmam Sadiq əleyhissalatu vesselam buyurur ki, Fatimətü Leylətül Qədr, Fatime-i Zəhra Qədr gecəsidir. Mən ədrəkə Leylətəl Qədr, hər kəs Qədr gecəsini dərk eləsə, başa düşsə, ədrəkə Fatimətə Zəhra, Fatime-i Zəhra salamullahi əleyhanı dərk eləyər. Qədr gecəsinin dəyəri, qiyməti insanlara məçhuldur, naməlumdur, düzdür. Xanım Fatime salamullahi əleyhanın da dəyəri, qiyməti, ölçüsü bilinməz və dərk edilməzdir. Həzrəti Peyğəmbər Əkrəm sallallahu aleyhi və alihi və səlləm buyurur ki, Lov kanəl husnu şəxsən, əgər gözəllik sönüb, çevrilib insan olsa, ləkanə Fatimə, dönüb olar Fatimə, bəlhiyyə əzəm, bəlkə o daha əzəmətlidir. Yəni, əliflam burada var, əliflam, əliflamı istiqraqdır. Yəni, bütün gözəlliklər, ha, bütün gözəlliklər, əgər heyətə düşsə, şəkilə düşsə, formaya düşsə, dönüb olar nə? Fatime-i Zəhra, sonra nə deyir? Deyir, bəlhiyyə əzəm, bəlkə belə də deyil, Fatimə daha əzəmətlidir, yəni ondan daha yuxarıdır. Qədr gecəsində olunan ibadət, min ayda olunan ibadətdən nədir? Üstündür. Bu Qədr surəsinin bizə verdiyi ən əsas məntiqdir ki, ayədə bu cümlə keçir ki, Leylətul Qədr xeyrun min əlfi şəhr. Qədr gecəsində yerinə yetirilən ibadət, min ayda yerinə yetirilən ibadətdən üstündür. Həzrəti Fatime-i Zəhra salamullahi əleyhanı da sevmək, min ayda yerinə yetirilən bütün əməllərdən üstündür. Həzrəti Zəhranı sevmək o qədər önəmli bir məsələdir. O ibadət eləyən ki, onun qəlbində
Hazreti Fatime-i Zehra salamullah aleyhanın sevgisi olmaya 100 dəfə yoxa, 1000 dəfə həccə gedə, 1000 il oruç tuta, 1000 il namaz qıla nədir? Hədər, hədərdir. Qədir gecəsi il ərzində məxfi bir gecədir. Fatime-i Zehra salamullah aleyhanın da qəbri məxfidir. Hazreti Zehra salamullah aleyha. Elə bir şəxsdir bu xanım. Ölümü varlıq aləminin imamının birinci insanının nəfəsin kəsib. Bu xanım bu müqəddəs məzhəbin qırmızı xəttidir, gözəl möminlər. Qırmızı xəttidir, keçmək olmaz. Keçmək olmaz, toxunmaq olmaz, toxundurmaq olmaz, haqqına girmək olmaz, haqqını zəiflətmək olmaz, haqqını zəiflədənlərin də qarşısında dayanmaq zəruridir. Bu xanım Əli əleyhissalatu vəssalamın sarsılmaz ürəyinə elə bir dənə atəş vurdu ki, öldüyü günə qədər qubarı ürəyindən çıxmadı. Bunlar söz gəlişidir, emosiya ilə deyilən ifadələr deyil, bunlar hədisdir deyilərim. Ölən günə qədər Həzrəti Əli əleyhissalatu vəssalam şəhid olduğu günə qədər o qubar onun ürəyindən keçmədi, çıxmadı. Bir hədisdə var İmam Zaman Əcəlallah Taala Fərəcəhu Şərif, Qədir gecəsi, üzrəsən, Qədir Xum gecəsi ağlayır. İmamın huzuruna müşərrəf olur. Mənim adı yadınası Həmdani gedirirdi. O deyir ona ki, bu gecə bayram gecəsidir. Sən niyə ağlayırsan? İmam buyurur ki, Beytül Əhzandan sonra zaten biz gülməmişik. Həzrəti Zəhra salamullah aləhə müsibətindən sonra bizim, necə ki İmam Sadiq əleyhissalatu vəssalam buyurur ki, sən sözə bax, tac qoyub, başıqza tac qoyub. Gör, nə deyib, deyib, şiyyələr iki şeydə bizə şərikdirlər. Bir uzun çəkən qəmqüssələrdə bizlə şərikdirlər. Bu hədis bilirsən nə deməkdir? Bizlə şərikdirlər. Axı, bəzən elə adamlar olur ki, indi olur da Allah yaradıb yerizi boş qalmasın. Bəzən elə adamlar olur ki, görsən 20 gün Əyyam Fatimiyyə saxlanmağa çox böyük etirazlar edirlər. İndi var da belələr də var. Amma məsələn bu sözləri bilən insan həqiqət, dirayət başqa şeydir. Bilməyə nə var ki, bil də. Başa düşəsən gərək. Başa düşəsən insan ki, bu nə boyda bir müsibətdir. Deyir, şiyyələrimiz iki şeydə bizlə şərikdirlər. Bir bu qəm qüssələrdə ki, bizlə bir yerdə onlar da uzun qəm qüssələrə düşürlər. Bir də uzun çəkən fərəcin intizarında olmaqda bizə şərikdirlər. Bəli, elə bir dənə atəş vurdu Əli əleyhissalatu vəssalamın ürəyinə ki, qiyamətə qədər çıxmaz. Məclisi yazır İmam Həsən əleyhissalamın dilindən, Əllamə məclisi. Deyir, atam, yəni dəfin mərasimi vaxtı, xanım Zəhranı dəfn edən vaxtı, salamları. Atam, anamın cənazəsini götürdü qucağına, ta ki qəbrə qoysun. Ta ki, qoysun qəbrə. Hədisin birində yazırlar ki, Havca bihi, Havca iləyhil huzun. İmam Həsən əleyhissalam deyir. Deyir, mən gördüm, hüzün, qəm, hücum elədi atamın üzünə. Havca iləyhil huzun. Deyir, atam deyir, xanım Zəhra salamullah əleyhanın cənazəsini götürdü ki, ta qoysun qəbrə, atamın bədəni tir-tir əsirdi. Əli əleyhissalamdan söhbət gedir. Əli əleyhissalamdan söhbət gedir ki, deyir, bədəni tir-tir əsirdi. Xeybər açandan söhbət gedir, titrəmir heç vaxt. Əli, ürəyi, ayağı, qıçı, heç. Xeybər açandan söhbət gedir. Xeybər qapısının yerindən götürüb atandan söhbət gedir. Xəndəkdə Əmr ibn Əbdəvidi, Xeybərdə Harisi, Mərhəbi, Məhvidəndən söhbət gedir. Deyir, tir-tir əsirdi, bədəni tir-tir əsirdi. Üzün deyir, tutdu torpağa, üzün tutdu torpağa, dedi, ya ərz, ey yer, ey torpaq, əstəudiəukə vədiyəti. Əmanətimi sənə tapşırıram. Hazihi bintu Rəsulillah. Bu peyğəmbərin qızıdır. Hədisdə eynən bu cürünə gedir. Torpaqdan səs gəldi. Dedi, ona dost olacağım, ona rəfiq olacağım, ya əmirəl müminim. Sonra xanımın cənazəsinə baxıb buyurur. Deyir, səlləmtu ki, əyyətu həssiddiqə ilə mən huvə oğlabı ki minni. Ey Siddiqə, ey Həzrəti Zəhra, səni tapşırıram o kəsə ki, o sənə məndən daha yaxındır. Məndən daha yaxındır, yəni atava tapşırıram səni. Və rəbitu ləki mə rədiyəllah ta'ala ləki. Allahın
senin için razı olduğu şeye ben razılaştım. Ben razı oldum, sabredim. Dözdüm, razılaştım. Senin başına açılan bu musibetlere ben razılaştım, sabredim, dözdüm. Taqat getirdim. Peygamber Ekrem o ki vesiyet edir Ali aleyhisselama. Erzen bir huzur melek nazil olur. Siz tesevvür edin. Cebrail nazil olur. Deyir ki ya Ali, seninle bizim aramızda bir söhbət olacaq. Cebrail de bu söhbətə şahiddir ve o yazacaq. O Sahakin oğluna deyir ha, Peygamberle benim aramda o yazı olmasaydı, o söz olmasaydı. Ali aleyhisselam buyurur ki, axı mən sənin hansı sözündən çıxmışam, hansı əmründən çıxmışam, sən yazı tərtib edirsən, sən şahid getirirsən, məgər sən nəyi demirsən, mən yerinə yetirməmişəm. Çünki dalıca gələcək sözlər var da, orada sözlər var. Dedi ki, Ali aleyhisselama dedi ki, sənin məndən sonra sənə zülm eləyəcəklər, sənin başına oyundan açacaqlar, səbr edərsən. Ürəklə də Həzrət Əli Rəsulam deyir ki, ləbbeyk, mən dözərəm, təki İslam yaşasın. Hələ ürəklə deyir bunları, ləbbeyk, ləbbeyk, bir-bir deyir, sənin başına bu oyunları açacaqlar, bu oyunları açacaqlar. Qapıva hücum eləyəcəklər, evvə hücum eləyəcəklər. Bunları deyir, Əli Rəsulam deyir, ləbbeyk. Elə ki, çatır o yerinə ki, deyir Əli Rəsulama ki, sənin xanımı vuracaqlar. Əli Rəsulam ləbbeyk deyə bilmir, yıxılır yerə. Ona görə gəlib Cəbrail, ona görə yazı yazılır. Söz verməlisən, deməlisən, səbərtu deməlisən orada. Söz verməlisən ki, səbr edəcəyəm. Bunu deməlisən. Ona görə Cəbrail enib, yazı yazılır, rəsmiləşdirilir iş. Necə yəni? Fatiməni vuracaqlar, ayıldı, özündən getdi. Üzünə su vurdular, Həzrət ayıldı. Ayılandan sonra dedi, ayılan kimi ilk sualı bu oldu. Fatiməni vuracaqlar, bu sözü sualı verdi. Peyğəmbər buyurdu ki, bəli, onu vuracaqlar. Yenə özündən getdi, yenə qəşş elədi. Yenə qəşş elədi, üçüncü dəfə ta, ikinci dəfə ta ayılanda Həzrət Peyğəmbər dedi ki ona, ya Əli, sən söz verməlisən. Cəbrail gözləyir, şahiddir. Axırda deyəcəm, əlbəttə belə deyil ki, ya elə səbr eləyərsən. Dilmişdi, köməyin olmasa səbr eləyərsən. Köməyin. Allahın sənin üçün razı olduğu şeyə razıyam. Ardıca Taha surəsinin qəbrə qoyub, xanımını qoyub qəbrə. Taha surəsinin 55-ci ayəsini dodaqaltı zümzüm eləyir. Sanki bu ayəni zikr eləməklə özünə təsəlli verirdi. Bax, sanki. Deyir, min ha xələqnakum və fi ha nu'idukum və min ha nuxricukum tarətən uxra. Ondan yaranmışıq, ona qaydacıyıq və bir dəfə də ondan çıxacıyıq. Və Heydi Xorasani söhbətlərinin birində deyir ki, Əmir əl-Müminin Həzrəti Zəhranın bədəninin, cənazəsinin üstünə torpağı tökənə qədər hələ təsəlli tapırdı özü ilə. Onu görürdü, hələ kəfəni görürdü, hələ cənazəni görürdü. Deyir, torpağı üstünə tökəndən sonra daha dəhşətli vəziyyətə düşdü. Daha qəmi qüssəsi artdı ki, day əl kəsildi ondan. Göz görürdü bayaq, bir neçə dəqiqəyə qədər, neçə saniyəyə qədər göz görürdü. Öz vədiyəsini, əmanətini görürdü. Amma elə ki, deyir, torpağı tökdü üstünə, halca iləyhil hüzün, hüzün hücum elədi onun üzünə. Daha sonra bu məzlum kişi üzün tutur Peyğəmbərin qəbrinə şikayət eləməyə başlayır. Əs-salamu aleykə, ya Rasulallah, salam olsun sənə, ey Allahın Rəsulu, ənni, məndən, əs-salamu aleykə, ən ibnətikə, zailətikə, salam olsun, sənin yanına gələn qızından sənə salam olsun. Vəl-baitəti fissərabi bu qaəti ki, hansı ki bu gecə sənin qəbrübün yanında gecəliyəcək. Bu gecə sənin yanında, day öz evində yox, sənin yanında gecəliyəcək. Bu gecəni orada eləyəcək. Buyurur, sənin yanıma gəlmək üçün, ardıca bu sözü deyir, sənin yanıma gəlmək üçün çox sürətlə tələsdi. Çox sürətlə tələsdi sənin yanıma gəlmək üçün. Sizə and verirəm Allaha, bu kişinin məzlumiyyətinə baxın. Görün nə deyir, görün əmir əl-müminini.
Görün nədir? Deyir ki, qəllə ya Rəsulallah ən səfiyyətikə səbri. Ay Allahın Rəsulu, sənin qızından sonra mənim səbrim tükəndi. Qəllə, azaldı. Səbrim azaldı. Bu kişinin səbrini heç nə tükədə bilməz deyə, ay möminlər. Görün, nə böyük müsibətdir ki, buyurur, dözümüm tükənir, mənim səbrim tükənir. Qəd ustur cəətil vədiə, əmanət geri alındı. Demir, əmanəti verdim. Bu cür nə demir? Deyir, qəd ustur cəətil vədiə, əmanət geri alındı. Mən verməzdim mi hala? Mən verməzdim, aldılar, mənim əlimdən aldılar. Və uxizətir rəhinə, girov geri götürüldü. Geri götürüldü. Dözülməz dərdin, şiddətin görün necə bəyan edir. Ya Rəsulallah, bax budur söz. Bax budur söz. Söz budur ki, bunu başa düşəsən, ay şiyyə. Bunu başa düşəsən. Bax gör, nə deyir? Ya Rəsulallah, əmma huzni fəsərməd. Day mənim hüznüm əbədidir. Day mənim hüznüm bitən, bugün bitər, sabah bitər, bir il sonra bitər, 10 il sonra bitər, diyor. Fəsərməd. Mənim hüznüm day əbədidir. Və əmma leyli fə musəhəd. Day mən gecələri yatmayacağım. Və iləllahi əşku. Bu şikayətim də Allahadır. Day mən gecələri yatmaram Zəhradan sonra. Ondan sonra day yatmaram. Və sətunəbbiukə ibnətukə. Xəbər alarsan qızından. Fəhvi həssuhal, soruşarsan ondan. Və səxbir həlhal, halı vəziyyəti ondan xəbər alarsan ki, ney nədilər səndən sonra bizim başımıza, nə oyun açdılar, onu qızından soruşarsan. Özünü Əhl-i Beyt əleyhimussalamın tərəfdarı hesab eləyən şəxs necə bu zülmə biganə yanaşa bilər, gözəl insanlar? Əgər Allah bu dini ədalət üzərində bərqərar edibsə, dostuna dost olacaq, düşməninə düşmən, səfi gərəkdir, düz seçəsən. Əziz insanlar, Həzrəti Zəhra salamullah əleyhanın yerə tökülən qanı mütləq bizim damarlarımıza axmalıdır. Allah bizi bu xanımı tanıyıb, tanıtdırmaq işində, səhlənkarların içində qərar verməsin. Həzrətin ruhuna bir səlavat hədiyə elə. Bu xanım Səlamullah əleyha dərəcə və əzəmətdə elə bir məqamdadır ki, Peyğəmbər sallallahu aleyhi və aleyhi və səlləm buyurur, Həzrətin nurun görəndə, xanım Zəhranın nurun görəndə heybətindən bədənimə qorxu düşdü. Ki, neçə gün bundan qabaq sənədli hədisini sizə oxumuşdum. Onun nurun görəndə gör kim qorxuya düşür, varlıq aləminin ən üstün insanı. Bədənimə qorxu düşdü heybətindən, nurun cəlalından, nurun əzəmətindən. Hansı ki o nuru mələklər görəndə üzləri üstə yerə düşmüşdülər. Və demişlər, ilahi bu nədir Allah demişdi, əzəmətli nurumdan xəlq elədiyim Zəhradır. Ki Zəhra sözünün də mənalarından biri budur. Vücud aləminin idraki bu xanımı, xanımın qarşısında parça-parça olub. Dərəcənin əzəməti budur ki, mütəal Allah özü onu alilərdən hesab edir. Allah özü deyir, alidir o. Xudavəndi mütəal özü deyir, əstəkbərtə əm kuntə minəl alin. Təkəbbüllük elədin, yoxsa sən alilərdənsən. Xudavəndi mütəal özü onu ali hesab edir. Ali deyir, söz deyir bu. Ali Allahın adı deyir. Bunların hamısında mətləblər var. Əli əleyhissalama deyir ki, mən onu adlandırmışam, Əli özüm aliyəm, özüm aliyəm, onu Əli adlandırmışam. Ayədə isə deyir, Sad surəsinin 75-ci ayəsində isə deyir ki, məgər sən alilərdənsən ki, alilər Adəmə səcdə eləməz. Alilər, mələklər hamısı səcdə edər, alilər səcdə eləməz, Adəm alilərə səcdə eləyər. Allah özü onu ali sayır. Bir hədis oxuyacağım, əvvəllər də bu hədis barədə giliz vurmuşam. Bir müqəddimə ərz eləyəcəm, sonra inşallah o hədisi danışacağım. Allahın günləri içində ən ağır və ən qorxulu gün hansı gündür? Qiyamət. Ən qorxulu gün qiyamətdir. Fəizə nufixə fissur, nəfxətun və uhidətun. Sura üfürüləcək, bir dəfə üfürülməklə. Və humilətil ərzu və cibalu fə duqqəta, dəqqətən və uhidətən. Və yer öz üzərində saxladığı dağlar bir-birinə çırpılıb toza çevriləcək.
فَيَوْمَ اِذِنْ وَقَعَتِ الْوَاقِعَةِ Həmin gün vakıya baş verəcək. Mütləq baş verəcək hadisə, kıyamət olacaq. Ve şəkkəti səma fəhiyə yevmə izin vahiyə. Göy yarılacaq və həmin gün süst olacaq. Göy yarılacaq. Vəl mələkü ələ əlcaiha və yəhmilu əlşə rəbbikə fəvqəhum yevmə izin səmauniyə. Həmin gün mələklər onun ətrafında olacaqlar. Əlşi, 8 mələk başı üstündə gətirəcək ərəsat-ı məhşərə. Əlşi gətirəcək. Hər şey, Allah'ın Allah'lıq elədiyi məkan, yer, qanunlar dərc olunan, təsdiqlənən, təyin olan yer, hökümlər qərarlaşdırılan yer gətiriləcək məhşərə, qiyamət günü gətiriləcək ki, məhkəmə başlayacaq. Yevmə izin tu'rəzunə, həmin gün hamınızı ehraz edəcəklər, dartıb gətirəcəklər. La təxfa minkum xafiyə, sizin elədiklərinizin heç biri gizli qalmayacaq. Hər şeyin üstü açılacaq. Yevmə izin yəsturun nasu əştatən liyurov əmaləhum. Həmin gün insanlar sırayla düzləcəklər, öz əməllərin görsünlər. Kimin zərrə boyda yaxşısı var, onu da görəcək. Kimin zərrə boyda pisi var, onu da göstərəcəklər. Hər şeyi göstərəcəklər. Hamısını. Bir səs gələcək, qəbirdə olanlar artıq hamı biləcək, qalxmaq vaxtıdır. Torpaq altında olanlara mələklər hücum eləyəcək. Mələklər hücum eləyəcək. Ruhları çırpacaqlar yenidən yığılmış cəsədlərə. Çırpacaqlar. Hamı bir ağızdan bu sözü deyəcək. Qalu ya veylana, mən bəəsəna, min mərqədina. Vay olsun bizə. Kim qaldırdı bizi mərqədimizdən, qəbrimizdən? İndi görəsən, hamı ilə belə olacaq. Hamı cəsədlərə hücum olunacaq, ruhlar çırpılacaq, hamı vay eləyəcək. Hədis budur. Ən İbn Əbbas, qalə səmi'tu əmir əl-müminin. İbn Əbbas deyir ki, Əliyyə ibn Əbi Talib əleyhim əssalamdan eşitdim. Yəqul, qulaq asıram, yəqul, Əliyyə əssalam deyirdi ki, dəxələ Rəsulullah sallallahu aleyhi və aleyhi və səlləm zautə yəvmin ələ fatimə salamullahi aleyhəm. Bir gün Peyğəmbər gəldi Həzrəti Fatimə-i Zəhra sallallahu anhu yanına və hiyə həzinə. O nə idi? Hüzünlü idi xanım. Fəqalə ləhə, ma huznu ki, ya bu nəyə? Peyğəmbər soruşdu xanım Zəhradan, qızım, niyə hüzünlüsən, niyə qəmlisən, niyə bikirsən? Qalət ya əbəti zəkərtül məhşərə və vüqufən nası uratən yevməl qiyamə. Dedi, ata, qiyaməti yada saldım, qiyamət düşmüşdü yadıma. Və insanların həmin gün məhşərin ortasında qalxıb Allah qabağında hesab kitab ediləcəyi mənzərəni salmışdım yadıma. Ona kefsiz olmuşam, ona qəmlənmişəm. Qalə, ya bu nəyə? Dedi, ay qızım, innəhu ləyəvmun azim. O çox əzəmətli bir gündür. Və lakin qəd əxbərəni Cəbrail. Lakin Cəbrail mənə xəbər verdi. Ənillah əzzə və cəl. Allah tərəfindən, ənəhu qal, Allah deyir, əvvəlu mən tənşəqqu ənhul ərz yevməl qiyaməti ənə. Qiyamət günü yer aralanıb ilk çıxacaq şəxs mənəm. Summə əbi İbrahim, sonra atam İbrahim. Biz xahiş eləyək, bir salavat deyin, gəlin də biraz qabağa, bir Peyğəmbər al-Peyğəmbər Allah, qapı tərəfdə oturanlar. Gəlin, biraz yer açılsın, qardaşlar qapını açırlar, geri qayıdırlar, görürlər yer dolub. Gec gəlməyin aqibətidir. Allah sizi öz pənahında saxlasın. Yer aralanıb ilk çıxacaq şəxs mənəm, sonra atam İbrahimdir. Sümmə bə'luki Əliyubnu Əbi Talib, sonra sənin ərün Əli ibn Əbu Talib əleyhiməssalam qəbirdən çıxacaq. Bura qədər hamısı adi qaydada qəbirdən çıxırlar. İndi baxın, bu xanımı hansı izzətlə və hansı xahişlərlə qəbirdən qaldırmağa gəlirlər. Sümmə yəbəəsullah iləyki Cəbrail fi səbəinə əlfə mələk. Sonra Allah Cəbraili sənin yanıva göndərəcək.
Neçə mələklə? Fi 70 elf. 70 min mələklə səni qəbirdən qaldırmağa gəlirlər. Dəbdəbə ilə. Feyəzribu alə qəbriki 7 qibabin min nur. Sənin qəbrinin üstündə nurdan 7 ədəd qübbə quracaqlar. Nurdan. Sümmə İsrafil yətikə bisəlasi huləl. Cəbrail əs İsrafil sənin üçün cənnətdən 3 libas gətirəcək sənin üçün. Özü də onlar da min nur, nurdan. Fəyəqifu ində rəsik diyanacaq sənin qəbrivin baş tərəfində. Və çağıracaq, ya Fatimə bintu Muhammed, qumi! Allahümme səlli alə Muhammed, ali Muhammed. Ey Peyğəmbərin qızı Fatimə, qalx ilə məhşəriki. Qalx məhşərimə. Adicə Peyğəmbər sallallahu aleyhi və aleyhi ve sellem buyurur, Allah Havvanı, Məryəmi, Asiyanı dirildib və yanlarında minlərlə hurini göndərəcək ki, səni qarşılasınlar. Səni qarşılasınlar. Sümmə təstəqbilu ki, ummu ki, Xədicə binti Xüveylid. Sonra sənin anon Xədicə Xüveylidin qızı, salamullah aleyhan səni qarşılayacaq. Kimdir o Xədicə? Əvvəlül müminat billah və rəsulih və məəhə 70 əlfə mələk. O Xədicə odur ki, Allaha möminələr içində, qadınlar içində Allaha və Peyğəmbərinə ilk iman gətirmiş xanımdır. Onun ilə də yanaşı 70 min mələk gələcək səni qarşılamağa. Bu qarşılama üçün bu cür tədbir nəyə görədir, ay möminlər? Bu cür nə tədbirat qoyub Allah təbarəkə və təala. Çünki haqqında qurulacaq ən böyük məhkəmə onun məhkəməsidir. Ən böyük məhkəmə o məhşərdə, ən böyük məhkəmə onun məhkəməsi olacaq. Dəqiq bilin. Bu xanım üçün iki dənə məhkəmə qurulacaq. Biri bu dünyada qurulacaq, biri ahirətdə qurulacaq. Bu dünyada qurulacaq məhkəmənin hakimi İmam Zaman Əcəlallahu Teala Fərəcəl-i Şərif olacaq. Məhkəmə qurulacaq. Məhkəmə qurulacaq. Qorxun o gündən ki, biz də çəkiləyik o məhkəməyə. Biz də soru sual olmaq onun haqqında. Bilirsən, niyə? Çünki bir dənə söz işlədi Fatimə-i Zəhra, deyib ki, hər kəs mənim müsibət və biganə yanaşsa məni vuranlara tayıdır. Buna görə məhkəmə olma bilər. Hər kəs mənə edilən müsibətlərə biganə yanaşsa, məni qapı ilə divar arasında qoyana tayıdır. Məni vurana taydır, mənə edilən zülümlərə taydır. Birinci məhkəməni bu dünyada İmam Zaman özü quracaq, Həccəlallah fərəcəhu şərif. Nədir o məhkəmənin soru sualı? Həzrəti Fatimə-i Zəhra salamullah əleyhanı nə qədər tanıdın? İki, haqqın necə əda elədin? Üç, bu xanımın düşmənlərinə qarşı münasibətin necə oldu? Dörd, niyə bu xanım gecə dəfn olunma dəstigahın qurdu? Aqilətül ərəbdir. Əqilətül ərəbdir, ən ağıllı qadındır. Niyə axı gecə dəfn olunma dəstigahın qurdu? Niyə? Elə sən elə deyəsən, ağlayasan, odur səbəb. Bunun nəticəsi var, bunun səbəbi var, bunun incəlikləri var. Bu gərək araşdırılsın axı. Qiyamət günü qurulacaq məhkəməyə hakim isə Allah təbarəkə və təaladır. Allah hökm eləyəcək, Allah hakimliyə eləyəcək. Məhkəmədə xanım Zəhra salamullah əleyha üçün əzəmətli bir tribuna qurulacaq. Hədislərdir hamısı. Əli əleyhissalam, Həzrəti Həmzə və Həzrəti Cəfəri Təyyar bayraq açacaqlar. Təhmid, Əlhəmdülillah, Allahu Əkbər, Subhanallah, bir də La ilahə illallah bayrağı açacaqlar. Xanım Zəhra üçün yer hazırlayacaqlar. Bunlar Əli əleyhissalam, Həzrəti Həmzə, bir də Cəfəri Təyyar ki, xanım Zəhra çıxacaq, söhbət edəcək, danışacaq. Hesab kitablar başlayacaq. Allah elə bir zəmin yaradır ki, məhşərin əsas söz sahibi Həzrəti Zəhra salamullahi əleyhə olacaq həmin gün. İmam Baqir əleyhissalam buyurur, qiyamət günü xanım Zəhra salamullahi əleyhə gəlib dayanacaq cəhənnəmin qapısında ki, o qapının adı Fatimədir. Nigaran halda başın qaldıracaq asimana və deyəcək. İlahi və seyyidi. Eşid, eşid, eşid. İlahi və seyyidi. Sən meytəni Fatimə. Ay mənim Allahım, ay mənim ağam, məni Fatimə adlandırmısan.
ve fetemte bi men tevellani ve tevella zurriyeti minennar. Mənim vasitəmlə məni sevənləri, mənim övladlarımı sevənləri cəhənnəmdən ayırmısan. Fətəmə sözündəndir də ayırmaq. Fatıma niyə? Fatımaların içində səbəb var. Biri də budur ki, öz şiyələrini cəhənnəm odundan ayıran mənası verir. İlahi, sən məni Fatıma adlandırmışsan, məni sevənləri, övladlarımı sevənləri mənim vasitəmlə cəhənnəm odundan ayırmısan. Və va'dukəl haqq. Sənin vədən haqdır. Sən söz vermişsən. Və əntə la tuxliful mi'ad. Sən öz verdiyin sözə xilaf çıxmazsan. Fəyəqulullah əzzə və cəl. Yəni, sən söz vermişsən ki, mənim şiyələrimi yandırmayacaqsan. Və sən sözümün üstündə diyanansan. Xilaf da çıxmazsan. Allah deyər. Sədəqti ya Fatimə. Düz deyirsən Fatimə. İnni səmməytü ki Fatimə. Mən səni Fatimə adlandırmışam. Mən bu adı vermişəm sənə. Atom verməyib. Mən vermişəm. Səni mən Fatimə adlandırmışam. Və fətəmdü bi ki mən əhəbbə ki və təvəlla ki və əhəbbə zürriyyətə ki və təvəllahum minənlar. Sənə bu adı verməklə səni sevənləri, səni istəyənləri, sənin uşaqlarını istəyənləri cəhənnəm odundan ayırmışam. Və vədi əl-həq, mənim vədim haqdır. Və ənə la uxliful mi'ad, mən verdiyim sözə xilaf çıxmaram. Demişəm, eləyəcəyəm. Bən niyə bu vaxta qədər eləməmsən? İnnəmə əmərtü bi əbdi haza ilənnar litəşfəi fihi. Mən bu bəndəm olan cəhənnəmə əmr eləmişəm ki, sən şəfaət edəsən, şəfaətun qəbul olsun. Fə uşəfi'u ki, sənin şəfaətun qəbul olunacaq. Niyə bunu eləmişəm sən? Qərardır bu şiyələr geçsinlər bəziləri cəhənnəmə. Bu axırıncı ana qədər bunu niyə saxlamışam görəsən? Allahın diliylə deyirəm ha. Niyə? Vəliyyətə bəyyənə məlaikəti və ənbiyai və rusuli. Sözə baxı. Öz dilimlə tərcümə edirəm. İstəyirəm peyğəmbərlərə, mələklərə, rəsullara və bu qiyamət günü burada və əhlül mövqif bu burada diyananlara sənin məqamını göstərim deyənə buraya can saxlamışam. Sənin məqamını göstərmək üçün belə eləmişəm. Ki görsünlər sən nə qədər böyüsən mənim üçün ki. Sənin sözünlə bir nəfər olsun belə şey yəni. Göndərməyəcəyəm cəhənnəmə. Deyir diyan orada hər kəsin gözlərində gördüyün yazılıb mümin onu oradan keçirt. Mümin yəni sənə mümin, sənə iman gətirib. Gördün yazılıb gözlərində mümin göndər onu sirattan üzü cənnətə sarı. Həzrəti Zəhra edir. Mənim dəyərli qardaşlarım, bu hədislər bizə nə deyir? Bu qədər hədis oxumuşam, bu sözləri deyim. Bu hədislər deyir ki, o gün söz Həzrəti Zəhradadır. Bax, budur. Bu hədislər bunu deyir. O günün söz sahibi Həzrəti Zəhradır. İnsanların beyni o qədər fəlsəfi düşüncələrlə dolub belə sözlər işləndə ürəklərinə ağrı düşür. Fəlsəfi fikirlər falanlar. Elə şey olar. Allah be Allah. Söz sahibi Allahdır. Mən elə bir inkar edirəm, deyirəm ki, söz sahibi Allah deyil. Allah elə veribdir o söz Həzrəti Fatıməyə. Hədis oxumayanda adam beynini o ərzəmbi hüzurların fikri ilə dolduranda nəticəsi belə olur. Hədis oxu. İmam sözü oxu, beynin imam sözü ilə dolansın o yana bu yana. Fəlsəfi fikirlərlə yox. O günün söz sahibi Həzrəti Zəhradır. Misilsiz bir dənə aqibət və ahirət istəyirsənsə, bu xanıma kömək eləməlisən. Yəni, bu xanıma işləməlisən. O günün söz sahibi odur. Bu xanıma işləməlisən. Əlindən tutmalısan, kömək eləməlisən, haqqın bəyan etməlisən. Eşit bu hədisi dərk elə vəzifəvi. Qalə Rəsulullah, sallallahu aleyhi və səlləm. Ləqəd əxbərəni Cəbrəil. Peyğəmbər buyurur, Cəbrəil mənə xəbər verdi. Ənillah, Allah yanımdan. Ənnəki əvvəlu mən yəlhəquni min əhli beyti. Sən birinci şəxssən ki, əhli beytimdən mənə qovuşacaqsan. Məndən sonra, yəni ilk dünyasını dəyişəcək şəxs sənsən. Sən. Bax indi. Fəlvəylü kulluhu limən zələməki. Bütün vayları çəkirəm. Bütün vaylar olsun sənə zülm edənə. Amin. Vəlfovzul əzim li
mən nə sərə ki? O feyzləri tərcümə eləmək biraz çətindir. Bütün feyzlər, keflər, ləzzətlər, xeyirlər olsun səni kömək eləyənə. Sənə kim kömək eləsə, bütün feyzlər olsun onun halına. Quranda ayə var, qiyamət günü feyzəcədən faizun. Əleyhissalam deyir ki, o faizun bizim şiyələrimiz. Ulaikə humul faizun. Ayələr, neçə dənə belə ayə var. Onlar feyzəcədənlardırlar, faizdirlər onlar. Onlar benim şiyələrimdir. Bu xanım məzhəb yaşasın deyə canımı fəda edib. Bax, yasa gəlmişik. Mənim əziz qardaşlarım, bacılarım, yasa gəlmişik. Matəmə gəlmişik. Yas saxlamaq öz yerində vacibül vacibdir. Yas saxlamaq öz yerində. Vacibül vacib. Ağlamalısan, sinə vurmalısan, göz yaş dökmə. Öz yerində. Başqa işin də var. Başqa işin də var. Mən niyə burada söhbət edirəm? Elə başlayan kimi əzadarlıq eləyərdik. Başqa işimiz də var. Bu xanıma əl yetinmək lazımdır. Kömək eləmək lazımdır. Tapdalan haqqının qalxması üçün sən əlindən gələnləri eləməlisən. Buradan bunu alıb gedib bayırda əhya eləməlisən, çatdırmalısan. Bu xanım məzhəb yaşasın deyə canım fəda edib. Sən şiyə olasan deyə, sən namaz qılasan, oruç tutasan, düz adam olasan, düz yolun adam olasan deyə o müsibətlərin hamısını çəkib canına. Hamısını. Elə bir müsibətlərdir ki, deyir, onlar gündüzə üz versəydi, gecə olardı. Mənə üz verən müsibətlər. Gündüzə üz versəydi, gecə olardı. Vəzifəvi bil. Vəzifəvi bil. Mən Həzrəti Zəhrayı ana deyirəmsə, övladlıq da eləyirəm. Mənim hünərim nədir? Deməyim, ana deməyim ona. Bütün müqəddəsatın anasıdır. Hədis deyir bu. Nə qədər Fatimə bəlası var ki, Əli və Fatimədən dünyaya gəlir. Övlad bilir özünə. Və övlad da övladlıq eləməlidir axı. Məzhəbin yaşaması üçün xanımın şüarı diri qalsın deyə nə edirsiniz? Nə edirsən? Özümə də deyirəm. Özün nəsə eləyə bilmirsənsə, eləyənlərə kömək elə. Ən azından bir dənə evində məclis verib cəmaatı yığa bilərsən, cəlb edə bilərsən. Ən azından bir dənə məclis verəsən, qulağına söz çatsın ki, bugün nə günümüz? Bugün nə eləyiblər? Vay, vay, vay. Peyğəmbərim ciğər quşəsin. Biz Atun Minninin başına nə oynatırlar? İnnallaha yərzali rizak və yəğzəbli qəzəbik dediyi. Allah sənin razılığınla razı qalır. Qəzəbinlə qəzəblənir dediyi qadının başına nə oynatırlar? Öyrənsin, bilsin. Bunu eləyə bilərsən, necə olmasa. Yol çoxdur. Tək ki, sən addım at. Adın mütləq bu xanımın dəftərinə düşməlidir. Mütləq. Elə bir iş görməlisən axır. Bir cümlə deyəcəyəm. Mütləq dediyim o cümlə hamımızın ürəyindən keçib. Hamımız demişsiniz, Həzrəti Zəhra rozəsi oxunanda, Həzrəti Zəhra müsibəti oxunanda hamımız demişsiniz, kaş o gün orada olaydım, ay Zəhra. Kaş o gün sənin yanında olaydım, sənə kömək eləydim. Hamımız demişsiniz. Elə bir mömin yoxdur deməsin, onun ürəyindən keçməsin. Elə bir şiyə yoxdur, o söz onun ürəyindən keçməsin. Kaş o gün orada olaydım. Kaş o gün orada olaydım. Həzrət Əbəlfəz əleyhissalam o qədər ədəb sahibi idi, qardaşlarının yanında hətta ağlamazdı. Görürlər, bir dəfə kənara çəkib tək ötənə ağlayır. Yaxınlaşır bir nəfər, niyə ağlayır görəsən? Deyir, dodağının altında görür, deyir ki, anacan, kaş mən o gün sağ olaydım. Necə səni qapı ilə divar arasında qoyardılar? Necə sənə əl uzadardılar? Həmin gün, kaş orada olaydım. O gün ki, Əli əleyhissalam buyurur ki, 40 nəfər mənə kömək eləsəydi, 40 nəfəri, ay Allahu Əkbər, məzlumluğa bax, 40 nəfər edir, mənə kömək eləsəydi, onların kökün kəsərdim. Əli İslamın sözü dediyim kimi də, nəslin kəsərdim deyir onların. 40 nəfəri, 40 nəfər. Peyğəmbər Əli İslama buyurur ki, ya Əli, innəkə sətəlqi min bə'di şiddətən min təzahurihim əleyk. Məndən sonra sən, onların sənin üzərində şiddətli, zülümlərin görəcəksən, üstüvə qalxmaların görəcəksən və zülmihim ləkə və in vəcəddə əvanən fəcahidhum. Əgər kömək tapsın, döyüş və qatil mən xalifək. Sənə qarşı çıxanlarla döyüş.
Bimen vav qəfəkə. Səninlə bir yerdə olanlarla döyüş sənə qarşı çıxanlara. Fə illəm təcid əvanə. Əgər kömək tapmasan, fəsbir. Səbr elə. Və kuf yedək, əlvi çək. Və la tul gibi yedikə ilə təhlükə. Əlvi təhlükəyə atma. Evdə iki dənə balaca az yaşlı imam var. İki dənə az yaşlı imam var. Əli əleyhisselam təslim olmasaydı nə olacaqdı? O iki dənə imamı öldürəcəkdilər. Buna görə səbir etməli idi. Yoxsa imaməti qurudacaqdılar. Köməksiz qaldı o gün bizim Mövlamız Süleym ibn-i Qeys Hilali Salmandan nəql edir. Gecə olduqda İmam Əli əleyhisselam Fatiməni ulağın üzərinə oturdub, övladları Həsən və Hüseyni əlindən tutub evdən çıxdılar. Peyğəmbərin sahabələrindən elə bir şəxs qalmadı ki, onun evinə getməsinlər. Onlara öz haqqını xatırlatdı, yardım eləməyə dəvət elədi. Onun bu dəvətinə biz 4 nəfərdən başqa heç kim müsbət cavab vermədi. Biz saçımızı qırxıb onun yanında, yardımında hazır olduq. İndi əzizlər, 4 nəfərlə neyə bilərdi Əli əleyhisselam? Neyə bilərdi? Təsəvvür edin, evə 300 nəfər hücum eləyib, bayırda da nə qədə insan var, Mədinə cəmatı. Nə qədə insan var. Hamısı əhl-i beyti məhv eləmək üçün fürsət axtarırlar. İmam Həsən əleyhissalamla, İmam Hüseyn əleyhissalamın da 6-7 yaşı var. Bir də Əli əleyhissalam şiddətli müqavimət göstərsəydi, nə olardı? O iki balaca imam öldürülsəydilər, imamət silsiləsi bitəcəkdi. Vəssalam, din qutardı. Bax, buyursan, buna görə səbir eləməliydi. Elm dəryası olan bir şəxs, gələcəyi və keçmişi bilən şəxs nə qədər ağır olsa da dözmək məcburiyyətində idi. Səbr eləmək məcburiyyətində idi. Çünki 3 və ya 4 nəfərdən artıq köməkçisi yox idi. Salman, Əbazər, Miqdad, Ammar. Bunlardan başqası yox idi. Təlhə ilə Zübeyir də özlərinə görə gəlib girmişdilər Əli əleyhissalamın evinə. Özlərinə görə. Mövqe, məqam istəyirdilər. Ki, güman edirdilər ki, belə da söz deyilib, Əli, mən kimi mövlasıyam, Əli də onun mövlasıdır. Onlar fikirləşirdilər, belə deyib da Peyğəmbər bu sözü, axır Əli əleyhissalam qalib gələr. Ona görə gəlmişlər, Əli əleyhissalamın yanında dayanmışlar. Güya Əli əleyhissalamın yanındadırlar. Yox, özlərin Əli əleyhissalamın yanında qərar vermişlər ki, mövqə, məqam əldə eləsinlər. Necə ki, Əli əleyhissalam Kufədə, Mədinədə xəlifə seçiləndən sonra gəlmişdilər. Şam söhbətini bilirsiniz, Bəsrə ilə Kufə üçün gəlmişdilər ki, birinə Bəsrəni versin, birinə Kufəni. Əli əleyhissalam da Şamı söndürdü, öbürsünü yandırdı, dedilər, hə, diləsi deyir. Şamın hesab kitabını belə aparırsa, ondan Bəsrə almaq olar, Kufə almaq olar. Ona görə getdi, qoşuldu Peyğəmbərin o bir dənə arvadına və Cəməl müharibəsini təşkil elədilər Əli əleyhissalatu vəssalamın üstünə.